Bütün Qafqazın Şeyxi Hacı Allah Şükür Paşazadə dünya və ənənəvi din liderlərinin 7-ci qurultayında iştirak üçün Qazaxıstan Respublikasında səfərdədir. Qafqaz Müsəlmanlar İdarəsinin sədri Qazaxıstanın paytaxtı Nursultan şəhərində Sülh və Anlaşma Sarayının atrium zalında qurultayın katibliyinin 20-ci sesiyasında iştirak edib. Tədbir çərçivəsində dünya və ənənəvi din liderlərinin qurultaylarının katibliyinin daimi üzvü olan Qafqaz Müsəlmanlar İdarəsinin sədri Hacı Allah Şükür Paşazadə Qazaxıstan Parlamenti Senatının sədri. Qurultay katibliyinin rəhbəri Maulen Aşınbayev ilə görüşüb. Aşınbayev Şeyx Hüsam Allah Şükür Paşazadəyə qurultaya dəvəti qəbul edib Qazaxıstana təşrif buyurduğuna görə öz adından və qurultay katibliyi adından dərin minnətdarlığını bildirib. Qazaxıstan Parlament Senatının sədri xüsusi qeyd edib ki, Şeyx Hüsam Allah Şükür Paşazadənin Qazaxıstan qurultayında və katibliyin işində iştirakı bu tədbirlərin dəyərini artıran, onlara daha artıq önəm qatan hadisədir. Şeyx Hüsam Allah Şükür Paşazadə öz növbəsində bildirib ki, 2-10 illik tarixə malik. Dinlərarası dialoqa dair nüfuzu beynəlxalq platforma olan Qazaxıstan qurultayları, dünya və ənənəvi dinlərin liderləri, beynəlxalq təşkilatların rəhbərləri, görkəmli siyasət, elm və ictimaiyyət xadimlərinin səmərli dialoq və əməkdaşlıq müstəvisi kimi olduqca dəyərlidir. Sentyabrın 14-də Şeyx Hüsam Allah Şükür Paşazadə dünya və ənənəvi dinlərin liderlərinin postpandemiya dövründə bəşəriyyətin mənəvi və sosial inkişafında rolu mövzusunda dünya və ənənəvi din liderlərinin 7-ci qurultayında iştirak edəcək, plenar iclasda çıxış edəcək.